Peyvənd olunmaq koronavirusla mübarizənin növbəti mərhələsidir və çox vacibdir. Ona görə də sosial məsafə, maska məsələsində necə həssas davranmışıqsa, məsuliyyətli olmuşuqsa, peyvənd olunmağa da beləcə yanaşmalıyıq. Ən əsas, ən uğurlu, ən effektiv profilaktik tədbirlərdən biri məhz peyvənddir. Peyvənd, biz xəstələnən insan təbii qaydada immunitet yaranır insanda, lakin peyvəndlə biz artıq insanı o risklərdən, o ölümdən, o qorxudan yan keçərək insanda immunitet yaradırıq. Və bugün Azərbaycana tətbiq olunan, Çin istehsalı olan həmin bu Sinovac peyvəndi, məhz mən qeyd etmək istərdim ki, bizim bugünə qədər uğurla həyata keçirdiyimiz ənənəvi peyvənd olaraq, inaktivə olmuş peyvənd olaraq həm effektivliyi yüksəkdir, bu beynəlxalq təşkilatlar tərəfindən təsdiq olub, həm də ki, onun ağırlığı olmayan, yanaşı xəstəliklərə gətirib çıxarmayan, onun keyfiyyəti yüksək olan bir peyvənddir. Onu qeyd etmək istərdim ki, bugünə qədər aparılmış peyvəndin nəticəsində demək olar ki, heç bir ağırlaşma, böyük bir ağırlaşma hadisəsi qeydiyyata alınmamışdır. Bu da ona göstərir ki, vaksin keyfiyyətlidir, vaksin həm effektivdir, həm də keyfiyyətlidir. Bir məsələ burada yada düşür. Vaxtilə hələ Sovet dönəmində müxtəlif peyvəndlərə qarşı insanlar inamsızlıq nümayiş etdirdilər. Nəticədə müxtəlif xəstəliklər daha geniş yayıldı. Daha sonralar peyvənd olunma işinə kütləvilik olunduqda nəticə elə oldu ki, bəzi ölkələrdən fərqli olaraq Azərbaycanda xəstəliklərlə bağlı vəziyyət kökündən dəyişdi. Poliomielit, məxmərə, difteriya, göğüs kürək və s. onlarla xəstəliyin qarşısı alındı. Bax, bu koronavirus peyvəndinə qarşı da eyni birliyi nümayiş etdirib vaksin vurdurmalıyıq. Nahaq yerə deyil ki, bütün ölkələr vaksini əldə etmək istəyir, lakin az ölkələr bunu ala bilir. O vaxtda da biz kollektiv immunitet haqqında danışırdıq ki, yəni vaxt gələndə peyvənd olduğu halda biz ən uğurlu, ən düzgün profilaktik tədbir olan peyvənd proqramını həyata keçirəcəyik. Bugün bu mövcuddur. Ölkəmizin həm qüdrəti, həm dövlətimizin həyata keçirdiyi uğurlu siyasətin nəticəsində Azərbaycan peyvənd əldə etmək imkanı var. Bugün peyvəndin Azərbaycana gətirilməsi ilə yanaşı, Azərbaycanda illər boyu həyata keçirilən peyvənd proqramının proqramı üçün təşkil olunmuş infrastruktur mövcuddur. Peyvəndlərin saxlanması, daşınması, peyvəndin düzgün vurulması, bunlar çox önəmli məsələlərdir ki, bugün bu ölkəmizdə icra olunur və həmin əldə etdiyimiz keyfiyyətli peyvənd də məhz ənənəvi inaktiv olmuş peyvənd olduğuna görə onun saxlanma qaydaları da ölkəmizdə mövcud olan infrastruktura uyğun gəlir. İmkanlarımızın genişliyi həm də buna şərait yaradır ki, Azərbaycan digər ölkələrin istehsal etdiyi peyvəndlərin əldə olunmasına da çalışır. Çünki peyvəndlər məhdud say dozalarla istehsal edilir və çatdırılır. Azərbaycan hər zaman bütün peyvəndlərin, istəyir Pfizer-ın, istəyir digər peyvəndlərin əldə olunması üzərində işləyir. Biz bugün uğurla əgər yüksək keyfiyyətli Çin istehsalı olan peyvəndi əldə etmişiksə, bu demək deyir ki, biz digər peyvəndlərin əldə olunmasına üzərində işləmirik. Azərbaycan həm digər peyvəndlərin əldə etmək imkanlarını daima araşdırır. Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta, təbibin nümayəndələri tərəfindən təşkil olunmuş immunizasiya üzrə işçi qrup tərəfindən daimi olaraq digər istehsalı olan peyvəndlərin tədqiqatında aparılan elmi tədqiqatlarında iştirakında maraqlıdır. Mütləq qaydada, çünki Azərbaycan bugün əldə etdiyi peyvəndlərlə yanaşı bilirik ki, bizim gələcəkdə bu müxtəlif mərhələlərdə digər peyvəndlərdə əldə olunması üçün biz indidən hazır olmalıyıq. Deməli, Azərbaycanda peyvəndlərin sayı ilə bağlı heç bir problem olmayacaq digər ölkələrdən fərqli olaraq. Ona görə də birlik nümayiş etdirib mərhələli şəkildə peyvənd olunmağımız şərtdir. Bu, cəmiyyətin normal həyata qayıtması və özümüzün, gələcək nəslin sağlamlığı üçün vacibdir.